Azərbaycanda həyat yoldaşına xəyanət edənləri bu cəza gözləyir. Yeni qərar. Vəkil Turan Abdullazadə Demokrat Aza bildirib ki, xəyanətə görə təzminat artıq Azərbaycanda mövcuddur. Yeni qərar 2026-cı ildən etibarən qüvvəyə minib və keçmiş xəyanətlərə aid deyil. Bu qərar qəbul edildikdən sonra baş verən münasibətlərə aiddir. Belə halda ailə münasibətlərinə zidd olaraq xəyanətə uğramış tərəf xəyanət edən şəxsi şəxsiyyət hüquqlarının pozulması faktı ilə bağlı məhkəməyə verə bilər. Əsas məsələ xəyanətin sübut edilməsidir. Bunun üçün video və fotomateriallar, yazışmalar və qeyri-rəsmi nikahdan övladı olan hallarda müvafiq sənədlər təqdim edilə bilər. Xəyanətə uğrayan tərəf məhkəməyə müraciət edərək şəxsiyyət hüquqlarının pozulması və ləyaqətin alçaldılması üzrə iddialarını qaldıra bilər. Vəkil deyib ki, məbləğ ağlasılmaz olmamalıdır. Bu məbləğ 10-20 min manat arasında ola bilər. Bu zaman şəxsin yaşı, cinsi, həssaslıq dərəcəsi və mənəvi sarsıntının dərəcəsi nəzərə alınır. Çox maraqlıdır. Bu qərar cərimə xəyanətin qarşısını necə alacaq? Yəni, ala biləcəkmi? Ola bilər ki, bəlkə başqa halların, negativ hallarında sayını artıra bilər. Bu şantaj ola bilər, rüşvət ola bilər, başqa şeylər ola bilər. İkincisi, ən əsas məsələ, arvad ərinə xəyanət edirsə, belə çıxır ki, 20 min manat arvaddan alıb xəyanətə göz yummalıdır. Bəs belə hallar baş verərsə, bu hallar necə tənzimlənəcək? Bu, ailə dəyərlərinə hansı formada, yaxşı və pis formada təsir edəcək? Ümumiyyətlə, bu qərar xəyanətin qarşısını alıb, ailə dəyərlərini, boşanma hallarını qarşısını alıb möhkəmləndirəcəkmi? Fikirlərinizi yazmağı unutmayın və hansı negativ hallar yarana bilər, onları da şərhdə yazın.